Dövlət Pedagoji Universiteti, Bakı Slavyan Universiteti, Bakı Qızlar Universiteti və Qafqaz Universiteti tərəfindən pedagoji kadr hazırlığı, nailiyyətlər, problemlər 1-ci Respublika Forumu keçirilib. 275 nəfər orta məktəb müəlliminin iştirak etdiyi tədbirdə qeyd olunub ki, Azərbaycanda təhsilin inkişafı üzrə dövlət strategiyasında keyfiyyətli müəllim kadrlarının hazırlanması, müəllimlərin səriştəliliyinin artırılması prioritet sahə kimi nəzərdə tutulur. Ona görə də Respublikamızda dövlət siyasətinin əsas istiqamətlərindən biri yeni təhsil sisteminin qurulması, yüksək ixtisaslı kadr hazırlığı və təhsil müəssisələrinin maddi-texniki bazasının gücləndirilməsidir. Sonda iştirakçılara sertifikat təqdim olunur.